Deməsən də hamı bilir ki, yetim əmək itirən olur. Alçaq! Allahdan qorx! Elə bu sifətlərinə görə bu evə gəlmək istəmirəm. Cəhənnəm al burdan! Əslində dərdim bilirəm. Neçə illər keçsə də o dəhşətdə hadisəni unuta bilmir ki, bilmir. Heç bilmirəm, nə edeyim. Bir dəfə evi yırğınş eləyəndə dolabda ünvan yazılmış əzik kağız parçası. Bir də həmin bu şəkli tapdım. Bildiyimə görə sən rayondakı rəfiqən Sərvinaz Şəfqə xalaya vermişdi. Onda Şəfqə xaladan soruşmuşdum ki, bu kimdir? O da demişdi ki, Bakıda bir bibim var. Elə evdən çıxanda ağlıma ilk olaraq ünvanla şəkil gəldi. Mütləq günəşi tapacağım. Nə olursa olsun. Tapacağım. Bircə sağ salamat olsun. Əvvəllər harada işləmisən? Rayonda poçtu işləyirdim. Şəhərə birinci dəfə gəlirsən? Demək istəyirəm, bu qarma qarışıqlıqda baş çıxara biləcəksən? Çalışacağım. Çünki başqa yolum yoxdur. Şəhərdə diri baş, göz açıq olmaq lazımdır. Yoxsa nə yaşaya, nə işləyə bilərsən. Hələlik bara baxarsan. Uşaqlar səni başa salar. Sonrasına baxarıq. Çox sağ olun. Siz də Şəhli xanım da.
Hoş gelmişsin. Ne acıb senden? Bəs deyirdin yaddaşın yaxşıdır. Ne oldu? Sırağa gün özün məni dəvət eləyirdin. Bugün yadından çıxdı. Demək istəyirsən ki, zorla dəvət eləmişim. Keçmiyorlar. Keçib. Keç bəyəndiyin yerdə otur. Elə yad-yad baxırsan, elə bil birinci dəfədə gəlirsən. Otur, gedim çay getir. Zəhmət çəkmə. Çay içməyə gəlməmişim. Bu keçən ayın pulu. Bu ayın pulunu da bir neçə gündən sonra gətirəcəm. Onu da deyim ki, sənin sırağa günkü hədə qorxuların heç mənim rəyimcə olmadı. Bu qədər vaxtdan sonra sənin yaddaşın heç kimə gərək deyil. Mənim sən elədiklərim də Allah rızası üçündür. Vəziyyəti özün bilirsin. Çətin olmasaydı heç kəsə minnətdə çörəyini yeməzdim. Nəysə. Sağ ol. Danış görək, nə oldu? Çingiz müəllimlə görüşə bildin? Restoran necə restorandır? Nə işləyəcəksən? Restoran balaca bir yerdir. Barı var. Çingiz müəllim dedi ki, hələ ki orada işdə, sonrasına baxarıq. Lap yaxşı. İşin düzəldi. Qalacağın yer barədə də danışmışam. Bizim salondakı xadimə tək qadındır. Oğlu ilə qalır. Öz evində kirayə verir. Həyat evi olsa da pis deyil. Rahat qudmanı bir yerdir. Ora sənin üçün təhlükəsizdir. Nə vaxt nə kömək lazım oldu? Mən yenə də hazıram. Günəş, məni düzgün başa düş. Uzun illərdir ki, mən tək yaşayıram. Artıq bu həyata alışmışam. Düzdür, bəlkə də sən mənim yanımda qalsan, hər şey tamam başqa cür ola bilər. Amma mən heç nəyi dəyişmək istəmirəm. Artıq qəbul eləmişəm ki, bu mənim alın yazımdır. Bibi, mən hər şeydən razıyam. Mənə elədiklərinə görə çox sağ ol. Amma bundan sonra özüm ayaq üstə dayanmalıyam. Bilirəm, bu mənə çətin olacaq. Amma bunlar məni qorxutmur. Yaxşı, yeməyini ye. Görürəm, güclü qız oxşayırsan. Mən gücləri çox sevirəm.
Yani həyat da güclüləri çox sevir. Hə. Gedəcəyin evin ünvanı burada yazılır. Mənim vacib bir müştərim var, ora getməliyəm. Yoxsa səni özüm aparardım. Eyb yox, həyatda tanış taksilər var. Bir yerdə çıxarıq, mən səni ötürərəm. Bir də ki, qadının adı Zibadır. Yadında saxla, yaxşı? Yaxşı. Yaxşı, yeməyini ye, mən tələsirəm. Duydum, çox sağ ol. Eləsə get hazırlaş. Özüm biraz tez gəldim ki, Zəringər xanım işdən gəlməmiş görüşüb danışaq. İstəmirəm aramızda olan söhbəti kimsə eşitsin. Yəni, Zəringər xanım özgəsi deyil əlbəttə. Amma siz də yaxşı bilirsiniz ki, araşdırmalar nə qədər üstörtülü geçsə, bir o qədər işimizin xeyrinədir. Elədir. Telefonda dediyim kimi, Xəlilovla görüşüb bəzi sənədləri almışam. Amma bir-iki şeylər qalıb. Onlar da əlimdə olan kimi işə başlaya biləcəm. Xəlilov yaxşı peşəkardır, həm də gözəl insandır. Əlindən gələn köməyi eləyəcək. Sən arxayınam, Murad. Ən xırda detalları belə gözdən qaçırma. Nəsə bir ipucu olmalıdır. Mən də elə fikirləşirəm, Əhməd dayı. Zəniyyənin gələn vaxtıdır. Oğlum, zəhmət olmasa qapını aç. Baş üstə, Əhməd dayı. Salam Zəringər xanım. Murad, salam. Necəsən? Sağ olun, çox sağ olun. Yaxşı olun. Nə yaxşı buradasan. Səni görəndə çox sevinirəm. Bilirəm ki, Həmid tək deyil. Sən bizə gəlib gedəndən sonra Həmiddə bir canlanma yaranıb. Daha əvvəlki kimi fikri görünmür. Həmid dayıla söhbətimiz çox. Ona görə belədir. Nə yaxşı? Üzr istəyirəm. Ev yox. Eşdirəm. Nə eşdi elə? Xəsarət alan var? Aydındır. Həylə onsuz da gəlirdim. 15 dəqiqəyə oradayım. İndi ki siz gəldiniz, Zəniqar xanım. Mən gedim. Nə danışırsan? Çağırırlar. Mən gəldim ki, sən gedəsən. Elə şey olar. Valla işdən zəng elədilər. Təcili getməliyəm. Heç olmasa oturardıq bir tikə çörəyi yer. Salamat qalın, Əhməd dayı. Hə, yaxşı yol oğlum. Ay, səni. Siz Allah incimeyin. Üzürlü hesab edin, Zəniqar xanım. Getməliyəm. Yaxşı, Murad, get. Sağ olun. Yaxşı yol. Özündən müğayət ol, oğlum. Çox sağ olun. Sağ ol, hələlik. Nadi, bəsr oynadın, gəl evə. Dərslərin qalıb. Beş dəqiqə oynayım, gələrəm. Thank you.
Sağ ol hanım. Sana kim lazımdı? Ziba halan nevansıdır. Ha, daha dinen teze kiracıyım ben. O de o kaldı. Gel kızım gel. Hele seni gözlüyordu. Hoş geldin. Hoş gününüz olsun. Geç içeri, geç. Daha burası öz evinde kızım. Gaz, su, ışık, soyutucu, her şey var. Geç içeri. Rahatlar. Pal-paltar bir yerleşti. Ben burada yakınlıkta oğlum gibi de kalırım. Ne çetinliğin olsa çekinme mütləqdir. Burada sana mani olan olmayacak. Konuşuların da söz söhbətlerine fikir verme. Onlar çok danışandılar. Öz işinden məşğulu. Mən görə narahat olmuyorum. Onsuz da səhər çıxıb, gecə gələcəm. Bibim məni işlə tapıb. Qaldı ki, qonşulara. Çalışacağım hiç onlara fikir verməyim. Laf yaxşı. Yaman ürəyimə yattım bala. Mən də sənin anan. Nə kömək lazım olsa çəkinmədi. Allah işi və avant yolunu açıq eləsin qızı. Deməli, ölən də var, hə? Hə. Onda yangın söndürənlər vaxtında gəlmədilər. Yox, alov o qədər güclü olub ki, qısa zamanda bütün evi bürüyüb. Ev yiyəsi yatılmış. Yangını hiss eləməyib. Qonşuların da xəbəri yoxmuş ki, evdə adam var. Yangın söndürənlər gələndə artıq iş işdən keçilmiş. Onlar ancaq alovun başqa mənzillərə keçməsinin qarşısını ala bildilər. Yangın nədən baş verib ki, səbəb nədir? İlkin məlumata görə qaz sızmasından. Qonşular da partlayış səsi eşidiləndilər. Amma bunlar tam dəqiq məlumat deyil. Hə, əlbəttə, belə tez qərar vermək olmaz. Hər halda iş ciddi yoxlanmalıdır. Yangın söndürənlərdən biri dedi ki, bu ərazidə ikinci hadisədir. 20 il bundan əvvəl də burada belə bir güclü yangın olub. Özü də polis işçisinin evində. Xoşbəxtlikdən o vaxt ev yansa da adamları xilas edə bilirlər. Polis işçisinin evində. Hansı polis işçisi? Deyəsən, polkovnik Babayev dedilər. Səhv eləməmsə. Babayev? Təsadüfə bir bax. Hadisə ilə bağlı bütün izahatları alınıb? Bəli, hamısı qovuldu. Bəs o, səninlə danışan yangın söndürən ad familiyası nədir, öyrəndin? Mürsəl Mürsəlov, bir qadan komandiri. Aydındır. Onda işə başlamaq olar. Salam Aytəkin, mənəm Günəş. Təksən? Yanında heç kəs yoxdur. Günəşdənsən? Haradasan ay qız? Bakıdayam. Orada nə inirsə? Nə?
Bu mənim təzə nömrəmdir. Sən Allah, heç kəs bilməsin. Ay qız, ailəm bir-birinə deyib, nə işdir başımızı açmışsan? Narahat olmayın. Hər şey yaxşıdır. Şəfiqə xalanın az qala ürəyi partlasın, ay. Nə danışırsan? Haradasan, Bakıda kimin var, harada qalırsan? Qalmağa yerim də var, işə də düzəlmişəm. Bircə Şəfiqə xaladan narahatam. Nə iş, nə qalacaq yer? Dəli olmuşsan? Bəyəm uzun müddətə getmişsən? Nə olub ə sənə? Ağalar dayının əlindən qaçmışam. Dayı rayona gəlməyəcəm. Ağalar dayı nə inib sənə? Nə danışırsan? Mazarda rastlaşmak yeri. Elədi, elədi. Aha, nə qədər? Bu dəqiqə. Ah, sağ olun. Necəsən, nə var, nə yox? Xəbərlər səndə olar. İşə gedirsən. Adamlar arasına çıxırsan. Mən evdə tək bütün günü. Yaxşı ki, deyirəm, bu seriallar var. Başımı elə onlarla qatıram. Daha sənə sözüm yoxdur. Axşamlar ki, evdə oluram. Gəl oturaq, söhbət eləyək. Onsuz da Həmidlə həmişə təkik. Yox, əzizim, sən iş adamısan. Sonra da ki, işdən gəlirsən, ev işləri, bu... Bir də görürsən, yatmaq vaxtıdır. Onu laf ürəyimdən dedin. İnan ki, başım elə qarşır. Heç Həmidə düzəməli vaxtı ayıra bilmirəm. Yeri gəlmişkən, deyirəm, bəlkə qom-qonşuda etibarlı bir qız uşağı ola. Mənə ev işlərində kömək eləyərdi. Mən evdə olmayanda da Həmidə həyan olardı. Amma sən Allah, etibarlı bir adam olsun. Nə bilim, belə eşitməmişəm. Amma maraqlanarım. Laf yaxşı. Onu da gözləyəcəm. Şəhla, deyirəm, bəlkə gedək bizə. Tələsən yerin yoxdur ki. Yox, başqa vaxt. Çingiz bugün işdən evə tez qayıdacaq. Yaxşı, amma köməkçi barədə heç narahat olma. Maraqlanaram. Bir şey öyrənsəm, mütləq sənə deyərəm. Yaxşı, əzizim. Gözləyəcəm. Sağ ol. Sağ ol, sağ ol. Hələlik. Bugün həftənin üçüncü günüdür. Dördüncü, necə bəyəm? Bugün düz bir həftədir. Günəşdən xəbər yoxdur. Vay, Tonla! Günümüz günəşlə başlayır, günəşlə qutarır. Ay balam, ay canım, nə istəyirsən məndə? Sənin günəşin mənim günümü qarar eləyib. Xəbərim var. Bağırma! Sənə əmanət olunan kimsəsiz bir uşaq yoxa çıxıb, günlərlə də evə gəlmir. Sənin seçməcinə deyil. Mən də tək başına işinə eləyə bilmirəm. Amma yox, belə də oturan deyiləm. Mən çox fikirləşdim, çox fikirləşdim. Kətdə laf biyabır olsan da polisə gedəcəm. Günəşin yazıb qoyduğu kağızı da onlara verəcəm. Bəlkə işə yaradır. Hə? Hə! Qoy onlar axtarsın.
tapsın. Polise gideceğim. O dakika polis tapıp getirip verecek sana. Ağlayıp sızlamaqdansa bir fikirleş görüm, o ara gedə bilər. Kimin yanına gedə bilər, kimleri var? Onun bizden başka hiç kimi yoktu. Yok. Onun bir bebesi var. Bakı'da yaşıyor. Bakı'da harada? Ama Güneş'in ondan hiç haberi de yok. Lap çoktan. Onun ünvanını yazıp dolapta gizletmiştim. Bu dakika gösterdim. Belki gedim Bakıya. Bibisinden haber bilin. Gid ağla. Babam ol. Yalvarım. Gid. Güneşimi tam. Güneşsiz eve kayıtma. Yalvarım. Gid. Ele günü bugün gid. Bu vaxtlar evə zəng eləmə. Yox, yaxşı gündə heç kim yoxdur. Anam gələnimə baş çəkməyə gediblər, hə? Nə olub ki? Yaxşı da məni pis vəziyyətə salma. Bu işlərimi qaydasına sal. Hə? Mən özüm sənə zəng eləyəcəm. Az qalıb. Mən özüm də canım. Keç ola. Hoş gelmişsin. Sağ ol. Necəsin ay bala? Sağ ol. Yaxşıyam. Siz necəsiniz? Sağ ol. Uşaq necədir? Sağ ol. Yaxşıdır. Ana nə dedi? Yox. Nənə gələ baş çəkməyə gedir. Nənə nə oldu ki? Heç biraz nasaz deyib xəstələndi. Hə, Allah şifasını. Sağ ol. Çox sağ ol. Siz neymişsiniz? Sağ ol. Yaxşıyam. Uşaq yatır? Hə, yatıb. Gəlin keçin içəri. Hoş gəlmisiniz. Sağ ol kızım. Sağ ol. Keç. Hoş günler. Geçer Şefka xala. Çok sağ ol kızım. Gel eyleş. Gelin bir çay getirim gel. Yok lazım değil. Eyleş. Eyleş bir söhbet edeyim. Aytekin. Kızım. Sen neçə illerdir ki benim güneşimle rəfiq eləyirəmsən. Bir yerde işte. Yəqin evdən çox işdə bir yerdə olmuşsunuz. Deyirəm, bəlkə mən hiss eləməmişəm. Onun sevdiyi, görüşdüyü bir adam varmış. Ondan qaçıb
Düzdür. Nənəsinin yanına gedib bəhanəsinlə bir təhər cəmatın ağzını yumdum. Amma iş cəmatda deyil ki. Günəş evdən gedədim. Yuxum hər şey çəkilib. Mən bilirəm ki, nənə filan yoxdur. İndi mən onu harada axtarım? Onu mən öz doğma balam kimi böyütmüşüm. O elə ağıllı, elə tərbiyəli idi ki. Onun bu hərəkətini heç yerə yaza bilmirəm. Məni başa düşürsən. Şevka Xovova, mən də sizdən az narahat deyiləm günəşə görə. Amma inanmıram ki, onun kimsə var. Yəni, kimdənsə görməmişəm onu. Amma inciməyin. Əgər bir ipucu axtarırsınızsa... Yox, Şəfqi xala, yerini bilmirəm, amma... Evdən getməyinin səbəbini mən... Ürəyimə dalmışdı. Bilirdim, bilirdim ki, sən onun yerini bilirsən. Necə deyim? Bilirsiniz, məncə... Ağalar dayı onu incidirdi. Necə? Ağalar? Siz ağalar? Ağalar? Sakit olun. Xahiş edirəm, siz kövrəldiniz, mən də ağzıma gələni danışdım. Bu mənim fikrimdir. Bək iş başqa cürdür. Nə olar, ağalar dayıya bir söz deməyin də. İstəmirəm, evinizdən narazılığı düşsün. Bəki biraz gözləyək. Harada olsa bir xəbər çıxar. Özünə bir xətər yetirməyindən qorxuram. Bir ki, sağ-salamat olsun. Mənim ürəyim rahatdır. Günəş sağ-salamat. Gedim bir uşağa baxım, gəlirəm. Get. Allah saxlasın. Sağ ol. Sənin də heç vaxtın gətirmədi qızım. Bir uşağına qaldığın tək. Bilirəm, necə çətindir, bilirəm. Çətinliyi bir yana qalsın, Şəfqə xala. Anamın atamın yüzünə baxa bilmirəm. Onlara yük olmuş. Valla, hər dəfə uşağına qabaqlarına çıxandı xəcalət çəkir. Amma nəyini? Başqa çarəm yoxdur. Səni yaxşı başa düşürəm, qızım. Lap yaxşı başa düşürəm. Allah köməyində olsun. Bir şey günəşim sağ-salamat olsun. Narahat olmayın, tabular inşallah. Mən gedim, qızım. Amma sən and verirəm Allah. Danışdıqlarımız aramızda qalsın. Gedim sizi ötürüm. Yox. Narahat olma. Otur kızım. Uşaqdan bayıldı. Sağ ol. Boş oturmaq olmaz. Müdiriyyətin ən sevmədiyi şey budur.
qablardır, içki şişələrinin üstü, stollar. Bunlar həmişə tərtəmiz olmalı. Yadında saxla. Bura sən cavab deysən, bir də ki mən. Bir də ikinci ən böyük şərt sənin görünüşündür. Yiyən üzündə həmişə növbətçi təbəssüm olmalıdır. O nə deməkdir? Müştəriləri gülər üzlə qarşılayıb, xoş gəlmişsiniz. Gülər üzlə yola salmalısınız. Bir də evdə şəxsi işlərində nə problem olsa da, burada bunu heç kim hiss eləməməlidir. Xoş gəlmişsiniz. Bax belə. Nə maşınla gəlim də, günahkarı sənəsən. Zappar gətirib, amma sən aparacaq. Yəni, deyil, nirə. Yaxşı da, mən neyim? Azından oldu mə. Olsun, mənə də keyif qatleti. Onda da üç dənə keyif qatleti. Salatı, içkisi, suyu, ayşını, özümüz həmişə kimi. Bax. Bu biznes barəsində fikirləşirsiniz? Şey, nə bilim, ha, biznes mi saxla? Orala. Kimdi təzələrdəndir? Yəqin ki. Şey, iş qalıb qıraqda, onun düzü qoşmaqdansa fikrimiz orada burada deyək. Ha, mən istirahətə gəlmişəm, ay. Çörək yeməyə gəlmişim. Bilirsiniz nə var? Belə ciddi söhbətləri burada yox. Gedər yox hiss eləyərik. Sözlə mə söhbət eləyəməcək, nə deyəcəm? Hiç gedin mi sənə? Hiç gedin mi oğlum? Hiç gedin mi sənə? Çox. Bir nəqli soğudur, bıraq. Ver sizin. Gəl, sağ ol. Buyur. Sen içmirsen be ya. Çeceğim. Gelmeyeceksin hocam. Götür, götür. Göz sağ ol. Gözün yine de doymur. Ben orada buradayım. Buyurun ol. Bitti. Zaman tənhalıq olub dostum, həm də mi? Qəlbimin sirrini hey danışdım göylərə, ümid edib inandım bu dünya. Sən mənim həyatım, sən mənim zərrəcə görə dəyişən gündən cəhənnəmə çevrildi.
Məni dostun Heydərə çaladığın gündən məhv oldum. Var dövlət, cah-calal içində yaşasam da xoşbəxt ola bilmədim. Çünki sən onu da bilmədim. Bəlkə də bu əzablarıma görə Allah da Heydəri tez aldı əlimdən. Hadisə Ağa Neymətullah küçəsində, işıq orada baş verib. Gənc qadın yolun boş olduğunu, yaşıl işığın yandığını görüb yolu keçmək istəyib. Bu vaxt uzaqdan sürətlə gələn maşının sürücüsü işıq orada maşını saxlamaq istəyib. Əyləzi basıb, amma onu dayandıra bilməyib. Qadını vurub yolun kənarına atıb. Özü isə qaçıb. Özünüzü yaxşı aparın. Yoxsa qışqıraram, amma eşidər. Mənə hamı lazımdır, öyr məni. Bırax məni. Təkcə sən lazım olsan. Başa düşürsə. Günəş, günəş, xayş. Xayş edin, sakit olun. Ziba xala da elə tapşırır ki, güya lap dilsiz ağızsızın biridir. Tək qız uşağıdır, gözünüz üstündə olsun. Daha demir ki, onun göz üstündə göz olanlar çoxdur. Tək neyi necəksən, ey burada? Bəlkə qohum tanışdan kimsə çağırasan yanında qalsın. Birdən gecə halın dəyişər. Heç kim lazım deyil. Lap nəsə olsa qonşular var. Çağıraram, gələrlər. Kənardan da sənə baxıb mənə bəxt də ver deyirlər. Day, demirlər ki, kim özümü yandırır, çölüm özgəni. Amma mən bildiyim qədəri ilə 20 il bundan qabaq baş vermiş yanğın hadisəsində də ölüm olmuşdur. Biz çox çətinliydi, yadımdadır, biz çox çətinliydi o evə girdik. Hamını xilas elədik, amma ölüm olmamışdı.